Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu isə Xırdalan şəhərində əlim yandı qiymətdə belə bir 3 otaqlı həyət və çəkib təqdim eləməyə gəlmişəm. Tam təmirli evdir. Bütün əşyaları ilə bircə satılır. Bircə evdən paltar yuyan götürüləcək. Qalan bütün əşya qalacaq. Gördüyünüz bütün əşyalar qalacaq, götürülməyəcək. Evimizin belə bir həyəti var xudmani oturub durmağa. Kürsülü evdir, yerdən hardasa 4-5 daş hündürdə inşa olunub. Bura evimizin sanuzeldir. Çox gözəl və səliqəli evdir. Yerləşdiyi yer Xırdalanda Ağappaq yaşayış kompleksinə yaxın bir ərazidə yerləşir. Burada solda kuxuna, qonaq otağı ilə bir yerdədir. Burada yerləşir evimizin yataq otağı. Bu gördüyünüz yataq dəstləri təptəzədir, işlənilməyib. Burası evimizin üçüncü otağıdır. Kombi radiatorlar quraşdırılıb, aparatı var. Alıb kirayə də verə bilərsiniz, yaşaya da bilərsiniz. Evimizin 48.500 satışa çıxıb, real müştəriyə ola bilsin, biraz da endirim olunsun. Qazı, su, işığı daimidir. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın, kanalımıza abunə olmağı unutmayın.